reklam və marketing industriyası yaradı sənayenin əsas istiqamətlərindən biridir. Bizim reklam bazarında əslində oturuşmuş şirkət sayı çox az sayıda. Orada televiziyanın, yəni teleradio şirkətlərinin reklam bazarında payı 90%-dir. Bizdə də çox aşağıdır. Reklamın daha çox insanlar tərəfindən görülməsi birbaşa onun elə kreativ tərəfi ilə əlaqədədir. Yaradıcı sənayenin kreativliyi tələb edən bölmələrindən biri də reklamdır. Günümüzü onlarsız təsəvvür etmək mümkün deyil. Elə bazar iqtisadiyyatının əsas şərtlərindən biri də reklam hesab olunur. Böyüməkdə olan reklam bazarından daha çox gəlir əldə etmək üçün isə bu işə kreativ, estetik, yaradıcı və sözsüz ki, professional yanaşma mütləqdir. Set. 3, 2, 1, oyun. Hello, yepyeni bir videoya hoş geldiniz. Reklam, məhsul və xidmətin mesajını təbii ki, pul qarşılığında hədəf kütləyə çatdırılma fəaliyyətidir. Reklam dünyasında istifadə olunan bir çox metodologiyalar var. Bunlar daha çox reklamın yadda qalması ilə əlaqədar olaraq məşhurlardan istifadə, TV reklamlarında, internet reklamlarında, musiqidən istifadə olunması, insanların daha tanış olan, onların düşüncələrinə daha uyğun olan alətlərdən istifadə olunması reklamı daha önə çəkəcək, reklamı daha diqqətdə, daha yadda qalan edəcək. Məlumdur ki, bazarda milyonlarca alıcı və satıcı var. Təbii ki, hər bir istehlakçı ehtiyacı olan malı bilmir hardan alsın və belə olan təqdirdə artıq reklama ehtiyac olur. Kreativ sənayenin ən inkişaf edən bölmələrindən biri də reklamdır. Ölkəmizdə bununla bağlı vəziyyət nə yerdədir? Ölkəmizdə kreativ sənayenin reklam bölməsi necə inkişaf edir? Reklam və marketing industriyası yaradıcı sənayenin əsas istiqamətlərindən biridir. Bizim ölkədə bunun statistikası ilə dünyada bunun statistika arasında böyük fərq var. Deyək ki, bizim 2021-ci ildə ölkəmizdə reklam industriyasının payı, ÜDM-də payı, səhv etmirəmsə, 99 milyon manat civarında olub. Və bu 99 milyon manat civarında olan reklam payının 15 milyona yaxını kütləvi informasiya vasitələri vasitəsilə olub. Bunun 13 milyona yaxını televiziya, teleradio şirkətləri vasitəsilə olub. Digər ismi isə çap mediası vasitəsilə olub. Ümumilikdə bu bizim ÜDM-də 0,2% belə deyək, payı ola bilir, amma normalda bu bizim ÜDM-də 1%-dən yuxarı olmalıdır. Dövlət Reklam Agentliyi Azərbaycan Respublikası Prezidentinin 2017-ci il iyun ayında verilmiş fərmanı ilə yaradılmışdır. Agentliyin əsas missiyası açıq məkan reklamlarının tənzimlənməsi və nəzarət funksiyasıdır. Bu açıq məkan reklamlarında standartlaşmalara, estetik cəhətdən həmən şəhərin görüntüsü, küçənin görüntüsünə uyğunlaşmağa, eyni zamanda sahibkarın da öz məhsulunu istehlakçılara düzgün kommunikasiyasının qurmasına, düzgün çatdırılması üçün fəaliyyət göstərir. Bizim reklam bazarında əslində oturuşmuş şirkət sayı çox az sayılardır. Hətta qonşularımıza baxanda belə gördük ki, bizdən daha qabaqdadırlar. Təbii ki, istəyir ki, rəqiblərimiz də daha yaxşı reklam çəksinlər. Çünki onların daha yaxşı işi bizi də ruhlandırır. Yəni, bizi də daha yaxşı iş ortaya qoymağa vadar edir. Amma nəzərə alaq ki, dediyim kimi, bazarda əsasən kiçik balıqlardır, bir də akulalar var, böyüklər. Hansı ki, bazarı diktə eləyəndə elə bu şirkətlərdir. Hansı ki, bu reklam agentləri nə işləmək istəyən şirkətlər onların istədiyi artıq ödənişi vermək məcburiyyətindədir. Çünki alternativlər çox az sayılırdı. Türkiyə tərəfinə gəldikdə bilirsiniz ki, həm mental olaraq, həm düşüncə olaraq, həm yaradıcı potensial olaraq Türkiyə tərəfi, Türk xalqı, Azərbaycan xalqına ən yaxın xalqdır və ən yaxın ölkədir. Bu baxımdan bizim ortaq dəyərlərimiz, ortaq təcrübələrimiz və ortaq bacarıqlarımız var. Türkiyənin güclü tərəfləri nədirsə, o istiqamətdə Türkiyə Yaradıcı Sənaye Şurası ilə müzakirələr aparmışıq və noyabr ayının sonunda orada Türkiyə British Council-ın təşkilatçılığı böyük bir konferansın keçirilməsi nəzərdə tutulur və biz də o konferansda iştirak etməyi planlaşdırırıq və o konferans çərçivəsində ayrı-ayrı layihə və ideyalar üzərində, təcrübələr üzərində əməkdaşlığımızı davam etdirəcəyik.
Azerbaycan ve Türkiye'nin yaratıcı endüstriler konusunda ortaklık ve işbirliği yapması şu açıdan önemli. Her iki ülkede aslında Türkiye birkaç yıl önceden başlasa da dünyadaki yaratıcı endüstrilerle topluma, istihdama ve ekonomiye kazandırılacak potansiyel konusunda birlikte çalışarak çok daha etkili yol alabilir. Çünkü kendi kimliğimizi, kendi özümüzü dünyaya aktarmak açısından işbirliği yapmamız çok mantıklı olur. Türkiye tecrübesinden tekçe son ilde NFT'lerden 1 milyar dolardan yukarı Türkiye iqtisadiyyatına töhfə olub. Yəni bu vəsait xaricdən daxil olub. Kütləvi şəkildə Türkiyədə NFT-lər üzərindən, DigiArt üzərindən müxtəlif layihələr həyata keçirilir. Biz də bu ənənələri istərdik ki, ölkəmizdə tətbiq eləyək ki, reklam industriyamızda bu ayrı-ayrı biznes sahələrindən əldə edəcəyi gəlir artsın. Reklam hər hansısa bir məhsulu və ya xidməti olduğu kimi həmçinin daha yaxşı təqdim etməklə insanlarda ona qarşı maraq yaradır. Reklam sənayesi istehsalçılar və istehlakçılar arasında keçid rolunu oynayan qlobal sahədir. Sir deyil ki, hər hansısa bir şirkətin marketing sahəsindəki gücü məhz reklam sayəsində formalaşır. Ona marketingi hərəkətə gətirən qüvvə kimi də baxılır. Statistikaya görə 2017-ci ildə reklam və marketing sənayesi 1,2 trilyon ABŞ dolları dəyərində bazar dövriyyəsinə malik olub. 2021 yılında medya ve reklam yatırımları Türkiye'de 22 milyar liranın üzerinde, hatta 23 milyar lira yakın. Bu oldukça büyük bir rakam. Neden büyük bir rakam? Şundan büyük bir rakam. Çünkü yaratıcı endüstrilerde, yaratıcı sanayilerde siz yetenekleri kullanıyorsunuz. Yani genç yetenekleri ya da bazı yeni teknolojileri kullanıyorsunuz. Reklam sektörü bunu hızla ticarileştiren, yeni alanlar açan, diğer sektörlerde, yani örnek olarak vereyim, bir sinema filmi çekmek isteyen bir öğrencimiz, bir gencimiz reklam sektöründe birkaç iş yaparak aslında gelir kazanabilir, deneyim kazanabilir gibi. Diğer sektörlerin de gelişmesi için aslında bir itici güç olan sanayinin geri kanalıyla, endüstrinin geri kanalıyla ilişki kuran bir sektör. O yüzden ben Türkiye'de bu işin ilerlediğini, geliştiğini düşünüyorum. Türkiye Kreatif Endüstriler Meclisi'nde de çok önem verilen kıymetli sektörlerimizden biridir. Özümüzü təkimləşdirmək üçün bəzən gün ərzində onlarla, yüzlərlə fərqli reklam saxlarına baxırıq ki, benchmarking edək, fərqləri görə bilərik. Hər bir bazarın özünün dəyərləri, özünün xüsusiyyətləri və fərqləri var. Misal üçün, Amerika bazarında mesajlar daha agresivdir. Yəni, istehlakçı birbaşa üzünə deyilir bu, yəni çəkilmədən. Amma deyək ki, Türkiyə bazarında reklam saxları daha emosionaldır. Rusiya bazarında isə reklam saxları daha maarifləndirici, daha məlumat verindirici olur. Yəni, dediyim kimi, bazardan bazara fərqlənir. Biz çalışırıq ki, hər bir bazarın müsbət tərəflərini, bizə uyğun tərəflərini götürüb onu tətbiq edək. Bəzi ölkələrlə müqayisə etdikdə, orada televiziyanın, yəni teleradio şirkətlərinin reklam bazarında payı 90%-dir. Bizdə çox aşağıdır, yəni 25% heç deyil. Bu da ondan xəbər verir ki, bizdəki ənənələrlə, oradakı ənənələr fərqlidir. Misal üçün, Fransada bu sosial şəbəkələr üzərindən reklamlar UDM-də 70% pay götürür. Hər bir ölkənin fərqli ənənələri var. Bizim də reklam industriyamız bizim ənənələrimiz üzərində, bizdə olan reklam ənənələri üzərində inkişafını təmin etmək lazımdır. Bu baxımdan biz hesab edirik ki, bu istiqamətdə hazırda bizim bir təhlil araşdırma işlərimiz var və bu araşdırma işləri üzərindən də biz bu təkliflərimizi ölkəmizin reklam agentliyinə təqdim etməyi nəzərdə tuturuq. Çünki bu istiqamətdə bilirik ki, reklam agentliyinin müəyyən layihələri var, maraqlı tədbirləri var, müəyyən işlər görürlər və biz də bu istiqamətdə istəyərdik ki, onlara töhfə verək. Ümumiyyətlə, reklamın daha çox insanlar tərəfindən görülməsi birbaşa onun elə kreativ tərəfi ilə əlaqədardır. Yəni, dizaynı ilə, verdiyi mesajla. Məxsus olaraq açıq məkanda verilən reklamlarda bu daha da copywriterin, dizaynerin işini çətinləşdirir. Çünki reklam vasitəsilə kontakt istehlakçının çox güclü bir vaxtı var. Bəzən avtomobillə onun yanından keçərkən, bəzən parkda gəzərkən elə bir dizaynda olmalıdır ki, onun diqqətini cəlb etsin və yazılar o qədər az olmalıdır ki,
ani olarak hemen mesajı istihlakçı oxuyabilsin. Reklamın mənbəyində bir kreativlik yatır. Herkes çalışır ki, öz reklamı kreativ olsun. Məşhur David Ogilvy'nin bir ifadəsi var ki, reklam satmırsa o artık kreativ değildir. Dikkat çəkən kreativ bir reklam etməyimiz için ilk olarak həmin bir bazarı, aid olduğumuz bazarın mədəniyyətini biz bilməliyik. Hədəf kütləmizi yaxından tanımalıyıq. Şimdi reklam sektörü açısından baktığımızda aslında yaratıcı endüstrilerin çok önemli bir dinamiği olan ekipler halinde çalışmanın çok önemli olduğunu görüyoruz. Benim aklıma gelen üzerine mesela yazarların, bu konudaki işte görüntü yönetmeninin, bu işin çekimini yapacak kişinin, bu işi dijital olarak destekleyecek kişinin, yazılımcıların, artık biliyorsunuz yapay zeka gibi dijital stüdyoların, dijital sanatların da önemi çok arttı. Herkesin bir araya gelip aslında ortaya koyduğu bir şey. Her hansı bir sahibkar öz məhsulunu tanıtmak için bir reklam agentliyine sipariş verir. Reklam agentliyi bunun üzerinde çalışır, production'da bir şey istehsal edir. Bu yayımlandıqdan öncə Dövlət Reklam Agentliyinə göndərilir və müraciət olunur ki, belə bir reklam var, bunun yayımlanması üçün icazə verin. Bizim müvafiq şöbələr, icazə şöbəsi, estetik nəzarət şöbəsi, hərəsi öz ixtisasına uyğun olaraq reklamı dəyərləndirir. Onlar uyğunluq verdikdən sonra, reklam icazə sənədi aldıqdan sonra yayımlanmağa başlayır şəhər ərazisində. Müştərilə ilkin danışıqlardan sonra onların nə istədiyini biz çalışır ki anlayaq. Ən əsası brief alırıq. Yəni, müştəri nə istəyir? Bu reklam filminin və reklam çarxının nihai hədəfi nədir? Bəzən olur ki, brief doğru çatdırılmır agentliyə və agentlik işlər ortaya çıxan iş çox fərqli olur. Yəni, müştərinin gözləntilərinə fərqli olur. Öncə, briefin doğru başa düşülməsi çox önəmlidir. Brief başa düşüldükdən sonra artıq daxili komanda başlayır bunun, məsələn, reklam çarxı olacaqsa, bunun senarisi üzərində işləməyə. Məkan nə qədər şəhər mərkəzinə, auditoriyanın daha çox toplandığı yerə yaxındırsa, qiymət də buna görə dəyişir. Daha popüler olan, daha effektli olan rəqəmsal marketingə çalışır ki, müştərini yönləndirir. Digərləri isə artıq ikinci planda qalır. Reklam siyasəti brendləşmə və markalaşmaya bağlıdır. Daim kooperativ axtarır. Proses vaxtı müdaxilələr dəhşət çox olur. Bəzən müştəri deyir ki, mən bu tipli bir reklam istəyirəm və nümunə də atır. Biz baxırıq ki, həmin reklam nümunəsi başdan ayağa klişədən ibarətdir və dəfələrlə çəkilib. Amma kreativlik dediyimiz isə yaradıcılıqdır. Yəni burada biz fərqli bir fikri reallaşdırmaq istəyirik, doğru mu? Təkrar olmuş fikir təbii ki, kreativə yol aça bilmir. İnsanlar artıq onu görüblər. Yəni bir fərqli bir şey olmayacaq. Ona görə bəzən o müştərinin müdaxiləsi problemi yarada bilir. Bəzən də olur ki, müştərinin büdcəsi ilə istəkləri bu memlər olur, yəqin görmüşsünüz. Müştərinin istəyi və ortaya çıxan iş. Təbii ki, bunlar bir-birini tamamlamalıdır. Bəzən olur ki, real büdcə, hansı ki bu reklam, istənilən reklamın büdcəsi deyək ki 10x-dir, amma finalda razılaşan büdcə artıq 2x və yaxud 3x olur. 3-4 dəfə aşağı indirilir. Bu da təbii ki, o keyfiyyətə çox böyük təsir göstərir. Dövlət Reklam Agentliyinin saytında kalkulyator bölməsi var. İstənilən sahibkar reklamını yayımlamadan öncə öz xərclərini, rüsum xərclərini hesablamaq üçün kalkulyatordan istifadə etməklə bunu tamamilə bilə bilər. Bilavasitə yayım haqqı da qurğunun növündən yerləşdiyi məkandan asılıdır. Bu nə deməkdir? Yəni, məkan nə qədər şəhər mərkəzinə, auditoriyanın daha çox toplandığı yerə yaxındırsa, qiymət də buna görə dəyişir. Misal üçün, deyək ki, ölkəmizdə ən çox vəsait, yəni ölkə iqtisadiyyatının üstündə neft industriyasıdır, düzdür. Amma neft industriyasının reklama ehtiyacı yoxdur. Çünki neft industriyası təbii ölkələrin iqtisadi ehtiyaclarına görədir. Onun reklama ehtiyacı yoxdur. Amma ölkəmizin digər sahələrinin reklama ehtiyacı var. Azərbaycan iqtisadiyyatı diversifikasiya olmalıdır, yəni şaxələnməlidir və neftdən asılılıq azalmalıdır, düzdür. Bu o deməkdir ki, digər sahələr inkişaf etməlidir və digər sahələr inkişaf etdikcə təbii ki, həmin sahələrin neft industriyasından fərqli olaraq reklama böyük ehtiyacları olacaq və təbii olaraq da reklam bazarında reklamın
payı artabilir. Geçmişteki reklamları izlediğimizde belki çok farkı anlayabiliriz. Sanki böyle bir dizi gibi uzun uzun mesajını anlatan, kendisini uzun uzun metinlerle anlatan içerikler görüyoruz. Ama günümüz çok hızlı. Hem çok hızlı hem de hedef kitlenizle doğru noktada iletişim kurmanız gerekiyor. O açıdan baktığımızda bence en önemli şey şu. Müşterinin dikkatini hızlıca çekecek, onun o an ilgilendiği konuyla ilişkili. Ama aynı zamanda da ona etkili bir şekilde mesajınızı aktaracak en kısa yöntemi bulmak lazım. İşte burada dijitalleşmenin ya da uygun mecraları, uygun bağlamları kullanmanın, uygun noktaları kullanmanın önemi artıyor. Ve tüm yaratıcı endüstriler düşüncesi aslında reklamda bu şekilde tam olarak ortaya çıkıyor. Şirket var ki pazara yeni girir. Biz onlara tövsiyə edirik ki, bazarı 360 dərəcə girin. Yəni, tək rəqəmsallan kifayətlənməyin. TV-də də olsun, radioda olsun. Çünki deyək ki, sənin hədəf kitlən bütün Azərbaycandırsa, yaşlı və orta nəsil daha çox TV-yə baxır, doğrumu? Yəni, sən onların qabağına çıxa bilməyəndən sonra təbii ki, artıq 360 dərəcə əhatə etməmiş olursan. Və sən deyə bilmərsən artıq ki, mən ortaya çıxardığım reklam uğursuz oldu. Çünki sən bütün hədəf kitləyə çatmamışsan. Açıq məkan reklamlarında qanunvericilikdə dəyişiklik edilib ki, əgər sahibkar rüsum və yayım haqqını 6 aylıq ödəyirsə, onun üçün 5%, 12 ay və daha üst, yuxarı olan ödəmələrdə isə birbaşa ödəmə zamanı 10% endirim edilir. Əksər şirkətlər marketing büdcələrini əlavə xərc kimi düşünürlər. Onlar düşünmürlər ki, bu həmin şirkətin gələcəyinə yatırılmış bir investisiyadır, həmin şirkətin brendləşməsi üçün bir əsas vasitələrdən biri də doğrumu? Hansısa bir problem olan kimi, bir kriz olan kimi, balaca bir kriz olan kimi şirkətlər çalışır ki, elə birinci bu marketing büdcəsini kəssinlər. Hər reklamın mutlaka sosial media üzərindən bizim dijital ikizlərimizin qarşılıqlı olaraq konuştuğu, sohbet etdiyi, yəni oraya yansıdığı bir yönü olması lazım. Yani biz eğer bugün Türkiye'de %80'lerin üzerinde dijital penetrasyon görüyoruz. Eminim Azerbaycan'da da oldukça yüksektir. Herkesin artık mobil cep telefonları var, sosyal medya hesapları var. Yaptığınız reklamı şöyle düşünün, bu bir içerik ve bunu dolaşıma sokuyorsunuz. Bunu ya ben görürüm ve aklımda tutarım ya da ben bunu görür üzerine konuşurum. İdeal olan aslında üzerine konuşulacak, kulaktan kulağa gidecek, etki yaratacak. Yani sadece viral manada söylemiyorum, böyle eğlenceli bir içerik manasında değil de insanların paylaşmaya değer göreceği şeyler bence en ideal reklamlar olabilir. Bazen müşteri olur ki büdcəsi azdır, sadece rəqəmsalda olmaq istəyir. Yani misal üçün Facebook, Instagram olabilir bu, hatta LinkedIn olabilir bu. Bazen müşteri olur, ümumiyyətlə büdcəsi sıfır olur. Yani sadece TikTok'da müxtəlif videolar çəkməklə o satışını artıra bilir, yəni sıfır büdcə ilə. Bu, müştəridən, onun məhsulundan və hədəf kütləsindən asılıdır. Bunlar hamısı birləşib o bazar yerini təyin edir. Procter & Gamble şirkətinin marketing direktoru Mark Pritchard'ın sözlərinə görə, reklam sənayesi özünü bütövlüyüdə sosial medianın üzərində qurmalıdır. Səbəb, qısa vaxtda və daha az vəsait sərf etməklə geniş əhatə dairəsinə sahib olmaqdır. Həmçinin sosial şəbəkələr hədəf kütləsinə birbaşa müraciət etməyə imkan verir. Belə ki, Facebook'da 50-100 dollar ödəməklə 150-200 minlik auditoriya əldə etmək mümkündür. Məlum məsələdir ki, rəqəmsal marketingin üstünlüyü çox hiss olunur. Niyə görə? Çünki bu həm ucuzdur, həm hədəf kütləmizə daha rahat şəkildə biz sata bilərik. Misal üçün, bu yaş aralığında olsun, cinsi bu olsun, bu location-da olsun. Bunu biz billboardla edə bilmək doğrumu, amma rəqəmsal marketingi edə bilərik. Və nəticədə rezultatı ölçə bilirik ki, bu reklamlar bizə nə qədər müştəri gətirdi, nə qədər yox. Amma həm TV olsun, həm radio olsun, həm çöl reklamlarında bunu ölçmək o da rahat deyil, yəni çətindir. Daha populyar olan, daha effektli olan rəqəmsal marketingə çalışıq ki, müştərini yönləndirək. Digərləri isə artıq ikinci planda qalır. Ümumiyyətlə, reklam siyasəti brendləşmə və markalaşmaya bağlıdır. Ölkəmizi bir ölkə olaraq necə brendləşdirmək istəyirik ki, xaricə məhsul sata bilək? İki, biz məhsulumuzu necə brendləşdirib markalaşdırmaq istəyirik? Yaponiya deyəndə ilk ağlımıza nə gəlir? Elektronika məhsulları. Almaniya dedikdə ilk ağlımıza nə gəlir? Alman maşınları. Və yaxud bugün Amerikanın adı çəkiləndə bütün bu müasir texnologiya şirkətləri, Amazon, Google, Facebook, Twitter və digərlərin hamısı Amerika ilə bağlıdır. Fransa dedikdə fransız ətirləri. Baxmayaraq, onlarda hər sahədə müxtəlif məhsullar var, amma
hər bir ölkənin adı çəkiləndə birinci onun hansı bir məhsulu yada düşməlidir. Biz Azərbaycan dedikdə ilk məhsulumuz nə yada düşür? Bəzi ölkələrdə neft yada düşür. Bəzi ölkələrdə bizim musiqimiz yada düşür. Biz real olaraq bir ölkə olaraq özümüzü necə brendləşdirmək istəyirik? Onun üzərində fokuslamaq lazımdır ki, bizim daxildə olan məhsullarımızın, xüsusilə də yaradıcı məhsullarımızın dünya bazarına çıxarma imkanı əldə edək. Dövlət Reklam Agentliyi fəaliyyətə başladıqda ilk işi açıq məkan reklamlarının dislokasiyası olmuşdur və onların monitoringinin aparılması üzərində bir metodologiyanın təkmilləşdirilməsi olmuşdur. Bu təcrübəni təbii ki, biz yaxın coğrafiyamız Rusiya və Türkiyənin təcrübəsindən daha çox yararlanmışıq. Yəni, reklamların necə monitoring olması, sahibkarların fasad reklamlarının yoxlanılması, bunu necə qeydiyyatın alınması və s. Hal-hazırda Dövlət Reklam Agentliyinin istifadə etdiyi metodologiya bilavasitə müfəttişlərimiz, yəni ərazidə olan müfəttişlər və 360 çəkiliş edən bir kamera vasitəsilədir. Belə ki, bu, şəhər ərazisində avtomobilin nəqliyyat vasitəsinin üzərində 360 çəkiliş edə bilən bir kamera var. Bu kamera küçələrdə olan reklamları çəkir və bir şəkil bazası yaradır və şəkil bazasından bizim operatorlar məxsus olaraq ofisdən çıxmayaraq harada nə reklamın olduğunu təsbit edir. Reklam agentliyində müxtəlif əməkdaşlar var, doğrumu? Copywriter var, designer var və s. və ilaxır. Bunları yetişdirəcək Azərbaycanda hansısa bir müəssisə, bir qurum yoxdur. Ən böyük boşluqlardan biri budur. Misal üçün, biz agentlik olaraq daim copywriter axtarırıq. Çünki copywriter yetişdirəcək bir, dediyim kimi, bir qurum yoxdur. Məcbur biz stajyer olaraq götürürük müxtəlif şəxsləri və özümüz yetişdirməyə məcbur oluruq. Yəni, indiyə qədər bazara rahat bir 15 nəfər peşkar biz copywriter yetişdirib vermişik. Yəni, bizdə işləyib, daha sonra bizdən ayrılıb, keçib başqa agentliyə və pillə-pillə qalxıb öz sferasında. Əsas problemlərdən biri budur ki, keyfiyyətli əməkdaşın ortaya çıxmağı. Dövlət Statistik Komitəsi hər il reklam xidmətinə dair göstəricilər yayımlayır. Bu göstəriyə görə 2021-ci ildə reklam bazarından əldə olunan gəlir təqribən 100 milyon manat olaraq dəyərləndirilir. Daha öncəki illərə görə artım, bir öncəki ilə görə 25% göstərilib. Reklam çarxının büdcəsindən gəldikdə isə bir sıra faktorları var ki, bu büdcəni ortaya çıxarır. Bunlardan biri məkan sayı. Məkan sayı nə qədər çox olarsa, təbii ki, həmin məkanın rezerv olunması o müddət ərzində, ssenariyə uyğun dekorasiya olunması əlavə büdcədir. Daha sonra kast sayı və aktyor sayı. Yəni, bu da təbii ki, reklamı büdcəsini şişirdən faktorlardan biridir. Pre-production, production və post-production mərhələri var. Bu mərhələ bitdinsə ortaya çıxan o reklam çarxının qiyməti ortalama dediyim kimi 15-20 manat arasında dəyişir. Bəzən az olur, bəzən yuxarı olur. Bu reklam çarxının onun hədəf kütləsinə çatmasına da çatması üçün də bir büdcə ayrılmalıdır. Sadəcə digital məcralar da ola bilər və yaxud digital məcralarla bərabər bütün platformalar da ola bilər. Və buna əsasən artıq reklam büdcəsi, həmin reklam çarxının büdcəsi bəzən 50 min manata, hətta 70-80 min manata qədər gəlib çıxa bilir. Yaxşı reklam böyük büdcə tələb edir. Sosial mediadan fərqli olaraq televiziya üçün çəkilən reklamların qiyməti daha yüksəkdir. Dünyanın ən bahalı reklam çarxı Chanel nömrə 5-ə məxsusdur. Nicole Kidman və Rodrigo Santoro'nun çəkildiyi reklam 44 milyon dollara başa gəlib. 4 dəqiqəlik çarxın 60 saniyəsi 11 milyon dollar həcmində qiymətləndirilir. Nicole Kidman bu çəkilişə görə reklam sənayesi tarixində ən böyük qonorar 4 milyon dollar alıb. 2011-ci ildə Eminem'in də yer aldığı Kersler şirkətinin reklamı da bahalılar siyahısındadır, 12 milyon dollar. 2003-cü ildə Honda şirkəti üçün çəkilən çarxın büdcəsi isə 6 milyon dollar olub. Ferrari şirkətinin 60 illiyinə həsr edilən reklama isə 4 milyon dollardan çox vəsait xərclənib. Göründüyü kimi brendlər reklama pul xərcləməkdən çəkinmirlər, çünki ən yaxşılar siyahısında qalmaq üçün yaxşı reklama və yaxşı maliyyəyə ehtiyac var. Bu isə çox sayda müştəri deməkdir.